Təkliflərdən hansı doğrudur? Çevrənin uzunluğu diametri ilə pi ədədinin hasilinə bərabərdir. Çevrənin uzunluğu pi-dir. Bəli, bu doğrudur. Deməli, bir doğrudur. Bərabər tərəfli üçbucağın perimetri tərəfindən 3 vahid çoxdur. Yanlışdır. Çünki bərabər tərəfli üçbucağın perimetrini yazsaq, perimetri üçbucağın 3 a-ya. Yəni, tərəfindən 3 vahid yox, 3 dəfə çoxdur. Düzbucaqlının sayəsi kvadratın sahə düsturu ilə hesablamaq olar. Düzbucaqlının sayəsini kvadratın sahə düsturu ilə hesablamaq olmur. Çünki onun eni və uzunluğu fərqlidir. Amma kvadratın sayəsini düzbucaqlının sahə düsturu ilə hesablaya bilərik. Eni və uzunluğu bərabərdir. Yəni, bu da yanlışdır. Dairənin sayəsi S bərabərdir. 2πr düsturu ilə hesablanır. Doğru deyil. Çünki dairənin sayəsi S bərabərdir. πr kvadratı düsturu ilə hesablanır. Konsentrik çevrələrin ortaq nöqtəsi yoxdur. Konsentrik çevrələrin sadəcə mərkəzi ortaqdır. Mərkəz nöqtə isə bilirik ki, çevrənin mərkəzi ona aid deyil. Ona görə də onların ortaq nöqtəsi yoxdur. Doğrudur. Yəni, birinci və beşinci doğrudur.